Az öncə mən milli strategiyadan danışdım ki, ümumiyyətcə, ekologiyanı həm qorumaq, xüsusilə də su ehtiyatları ilə bağlı təminat etmək üçün, yəni gələcəklə bağlı bir ehtiyat xarakterli belə bir addım atıldı. Sərəncam da imzalandı dövlət başçısı tərəfindən. Milli strategiya bizə ilkin olaraq nə verəcək? Bundan bir qədər danışaq. Yəni, əhəmiyyəti nədən ibarətdir? Milli strategiyanın bütövlüsünə götürsək, əhəmiyyəti ondan ibarətdir ki, o Azərbaycanın gələcəyini sudan qənaətlə istifadədə görür. Azərbaycan özünün su ehtiyatlarına görə çox məhdud təmin olunmuş bir ölkədir. İqlim dəyişmələrinin təsiri ilə, transsərhəd su götürmələrinin təsiri ilə, yerli istehsalın artması ilə getdikcə bizim su ehtiyatlarımız azalmaqdadır. Və əgər biz indi bu vəziyyətdə heç bir deməli, tədbir görməsək, 2040-cı ilə qədər vəziyyət daha da qəlizləşə bilər. Və milli strategiyanın bütün qayəsi ondan ibarətdir ki, istər kənd təsərrüfatı olsun, istər sənaye olsun, istər içməli su təchizatı olsun, mümkün qədər sudan istifadədə qənaətçil ola bilsin. Məsələn, kənd təsərrüfatında sudan qənaətlə istifadə etmək üçün əlbəttə ki, daha müasir suvarma üsulları var ki, onlar Azərbaycanda çox geniş yayılmalıdır. Bizim çox böyük su itkilərimiz var. Torpaq kanallarda, tarlalarda verilən suyun təxminən 50%-ə qədər itir. Su mənbələrindən götürülən suyun 50%-dən çoxu israf olunur. Bu itkilərin qarşısını almaq üçün kompleks tədbirlərə ehtiyac vardır. Bundan başqa gələcəkdə iqlim dəyişmələrinin təsiri altında azalacaq su ehtiyatlarına qarşı daha dayanıqlı, daha belə deyək, dözümlü bir iqtisadiyyat qurulmalıdır. Və bu iqtisadiyyatı da qurmaq üçün təbii ki, biz azsulu, deməli, kənd təsərrüfatına dayanıqlı bir iqtisadiyyat qurmalıyıq. Azsulu sənayeyə dayanıqlı bir iqtisadiyyat qurmalıyıq. Alternativ su mənbələrdən daha yaxşı istifadə etməliyik. Bura çirkab sularının təmizlənərək yenidən istifadəsi, Xəzər dənizi sularından həm içməli, həm də suarma suyu kimi istifadə daxildir. Bundan başqa biz suya tələbatı az olan bitkilər əkməliyik. Eyni zamanda biz çalışmalıyıq ki, su mənbələrimizdən götürən suyu azaldaq. Çünki su təkcə bizə verilən içməli və təchizat suyu deyil, su həm də çox mühüm ekoloji funksiyaları olan bir təbii komponentdir. Rövşən bəy, çox üzr istəyirəm. Hazırda bizim su ehtiyaclarımızı biz necə təmin edirik? Yəni, su ehtiyatlarımız nələrdir hazırda? Nələrdən yararlanırıq? Azərbaycanın istifadə oluna bilən əsas su ehtiyatları çaylardır. Yəni, bizdə yeraltı sulardan da istifadə olunur, amma bu dayanıqlı bir mənbə deyildir. Çünki yeraltı sular çox tez tükənə bilər. Yəni, tam qətiyyətlə yerüstü sularımız və xüsusilə çaylar bizim əsas su ehtiyatlarıdır ki, bunların da 70%-dən çoxu xarici ölkələrdə formalaşıb Azərbaycan ərazisində gəlir. Hal-hazırda yalnız Azərbaycandakı istifadə oluna biləcək su yalnız 1/3-ü ölkənin hüdudları deməli, içərisində formalaşır və buna görə də vəziyyət əlbəttə ki, gözlədiyimizdən daha ciddidir. Biz bütün istiqamətlərdə həm transsərhəd su idarəçiliyini yaxşılaşdırmalıyıq, həm yerli hövzə idarə etməsinə keçməliyik, həm də biz maraqlı tərəflərin prioritet təşkil edə biləcəyi və hansı istiqamətdə prioritet verə biləcəyi bir sxemə dayanmalıyıq. Bəs yaxşı, Rövşən bəy, biz bu məsələdə ümumiyyətcə cəmiyyət olaraq sizcə nə dərəcə məsuliyyətliyik? Yəni, bunlara fikir veririkmi və ya maraqlıyıqmı bu problemlər həll olunsun? Sizlik yox, az məlumatlı olmaq deyərdim. Biz cəmiyyət olaraq bu biliklərlə yaxşı təmin olunmamışıq, az məlumatlıyıq və daha çox insan, daha çox deməli, istifadəçi, su istifadəçisi bu barədə məlumatlı olmalıdır. Bundan ötürü bizdə çox geniş marifləndirmə işlərinə ehtiyac vardır. Həm kənd təsərrüfatında sudan qənaətlə istifadə etməyə təşəbbüs yaradan sxemlərin həyata keçirilməsində fermerlərin aktiv iştirakı lazımdır. Həm də şəhər su təchizatında su istehlakçıları sudan daha qənaətlə istifadə etmək üçün cəlb olunmalıdırlar. Əlbəttə ki, biliklər lazımdır. Bu biliklər bir günün, 5 günün içərisində ötürülmür. Bundan ötürü həm vətəndaş cəmiyyətinin, həm müvafiq orqanların
deməli, çox geniş, çox istiqamətli fəaliyyətləri lazımdır. Biz davam edək Rövşən bəy sizlə. Az öncə də qeyd etdiniz ki, dəniz suyunun duzsuzlaşdırılması ilə bağlı Xəzər dənizinin suyunun duzsuzlaşdırılması olduqca önəmli bir addımdır deyə bilərik. Bəs yaxşı, bizim su ehtiyatımızın neçə faizini təmin edə bilər dəniz suyunun duzsuzlaşdırılması? Çox sağ olun, çox təşəkkür edirəm. Əvvəla mən yenə milli strategiya haqqında məsələyə qayıdım ki, milli strategiya əlbəttə ki, indi işlənilibdir, amma bunun zaman-zaman yenilənməsinə ehtiyac olacaqdır. Biz suyun, sudan istifadəni prioritetləşdirmək istiqamətində hərəkət etsək, milli strategiyada ilk növbədə ekosistemlərin qorunması və sonra içməli su təchizatı əsas prioritetlər kimi götürməlidir. Çünki Azərbaycanın ekosistemlərində su ehtiyatlarının rolu böyükdür. Su təkcə istifadə üçün nəzərdə tutulan bir resurs deyil, onun çox mürəkkəb ekoloji funksiyaları vardır. Məhz bu səbəbdən də mən hesab edirəm ki, biz yaxın gələcəkdə milli strategiyaya yenidən nəzər salıb, onu təftiş etməliyik və onu günün müasir tələbləri ilə deməli, uzlaşdırmalıyıq. Su ehtiyatlarından istifadədə alternativ su mənbələrinin çox mühüm deməli, rolu vardır və əlbəttə ki, Azərbaycan üçün dəniz suyunun duzsuzlaşdırılması bu baxımdan çox böyük perspektivlər vəd edir. Azərbaycan Xəzər dənizi ilə 855 kilometrlik bir sahil xəttinə malikdir. Və Azərbaycan ərazisinin böyük bir hissəsi Xəzər dənizinə çox yaxın yerdə yerləşir. Nəzərə alsaq ki, su ehtiyatlarının idarə olunmasının əsas şərtlərindən biri daşınma məsafələrinin azaldılmasıdır. Bu zaman Xəzər dənizinin əhəmiyyəti daha çox ortalığa çıxır. Çünki Abşeron yarımadası kimi çox su tələb edən, lakin özünün su mənbələri olmayan bir region məhz Xəzər dənizi sahilində yerləşmişdir. Burada bağların, parkların suvarılmasında, İçməli su ilə əhalinin bir hissəsinin təmin olunmasında Xəzər dənizinin çox böyük resursları vardır və müasir texnologiyalar imkan verir ki, bu resurslardan biz tam istifadə edək. Bir qədər bahalı görünə bilər, amma bu ilk baxışda belədir. Bugün müasir texnologiyalar imkan verir ki, biz daha aşağı qiymətlərlə dəniz suyunu duzsuzlaşdıra bilək və çox keyfiyyətli şirin su ala bilək. Bu həm də bizə imkan verəcək ki, Azərbaycanın digər regionlarının su stresini aşağı sala bilək. Həm də imkan verəcək ki, Bakı şəhərinə uzaq məsafələrdən gətirilən su daşınmalarını mümkün qədər azalda bilək. Bu baxımdan mən Xəzər dənizinin resurslarının çox böyük əhəmiyyətli olduğunu qeyd etməliyəm. Bəs yaxşı, Rövşən bəy, son olaraq da bir məqam da var. Sadəcə Xəzər dənizinin suyunun duzsuzlaşdırılması məsələsi deyil. Burada yeraltı sularının təmizlənməsi məsələsi var, kəhrizlərin sayını artırmaq var. Tulantı sularının emalı, hətta təkrar istifadəsi, hətta yağış sularının istifadəsi variantları da var. Bəs yaxşı, bütün bunları toplasaq, içərisində hansı daha əl çatandır? Və az öncə qeyd etdiniz ki, dəniz suyunun duzsuzlaşdırılması bir qədər çox maliyyə tələb edəndir. Bəs sadaladığım digər variantlar da var. Buna da qeyd edilə bilərmi və ya qeydirməlidir mi ümumiyyətlə? Bir siz bu kəhrizlər haqqında deyin, bu kəhrizlərin bərpasından çox danışılır. Əlbəttə ki, mən kəhrizlər tarixi baxımdan, tarixi irs baxımından çox qiymətlidir, onlar bərpa olunmalıdır. Ancaq bu hansısa bir tarixi dövrdə çəkilmiş su xətləridir və bunu yalnız tarix üçün etmək olar, bəlkə turistik yerlərdə bunu nümayiş etdirmək olar, bəlkə hansısa bir kəndi, qəsəbəni içməli su ilə təmin etmək olar. Amma kəhrizlərin belə bir böyük potensialı yoxdur ki, onlar haradasa Azərbaycanın su təchizatında çox böyük rola malik olsunlar. Digər məsələ, yeraltı sulara gəldikdə isə, yeraltı suları qətiyyən öz başına çıxarmaq olmaz. Yeraltı sular çox qiymətli sərvətdir. Ümumiyyətlə, onların çıxarılaraq istifadə olunması idarəetmə baxımından doğru yanaşma deyil. Yağış sularından istifadə potensialımız var, amma Xəzər dənizinin əlbəttə ki, duzsuzlaşdırılması və istifadəsi daha böyük potensiala malikdir. Çünki bu gələcəyin texnologiyasıdır, bu dünyanın əksər yerlərində istifadə olunan bir texnologiyadır. Sahil regionları üçün əvəzsiz su mənbəyidir. Biz bir şeyə fikir verək ki, məsələn, Bakı şəhərində tutaq ki, biz Oğuz-Qəbələ kəməri vasitəsilə su gətiririk. Çox uzaq bir məsafə. Hətta planlar var ki, məsələn, Həkəri çayından da Bakıya su gətirilsin. Bu, deməli, layihələr iş baxışından cəlb edici görünsə də, uzun müddətli dövr üçün bunlar yanlış ola bilirlər. Bunun əvəzinə bir qədər bahalı olsa belə, biz iri şəhərlərin təminatında mütləq bir şəkildə dəniz suyundan istifadə etməliyik. Çünki burada biz
taşınma mesafelerini azaltmakla yanaşı, həm də çox qiymətli yeraltı sularımızı deməli qoruya bilərik həm də. Qoruya bilərik. Həm də məsələn bax belə bir fikir səsləndirdi ki, Həkəri çayından bir saniyədə 5 kub su Bakıya gətiriləcək. Həkəri çayının özü çox qiymətli bir ekosistemdir. Onun cəmi 10 kub deməli metr saniyədə su ehtiyatı var. Bunun yarısının bir nöqtədən götürülüb Bakıya verilməsi əlbəttə ki, bu çox böyük yanlış bir addım olar.